Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala Resulina Muhammed ve ala alihi ve sahbihi ecma'in. Hoş gördük sizi hürmetli izleyiciler. Her birinizi Allah'ın salamıyla selamlayıram. Bugünkü dersimiz namaz ibadetiyle yine devam edirik ve namaz ibadetiyle bağlı sual cevaba geçirik inşallah. Biz namaz, deməli bundan əvvəlki dərslərimizdə namaz ibadəti haqqında ümumi məlumat vermişdik. Namazın, deməli bir müsəlmana vacib olmasının şərtlərini izah etmişdik. Namazın fərzlərini, yəni rükünlərini və eyni zamanda şərtlərini ətraflı açıqlamışdıq. Və ən son, keçən dərsimizdə namazın vacibləri haqqında danışmışdıq. Bugünkü dərsimizdə namaz ilə bağlı ümumi mühüm sualları inşallah cavablamağa çalışacaq. Birinci sualımız, namazı pozan hallar hansılardır? Birinci növbədə namazda danışmaq namazı pozan hallardandır. Təbii ki, namazda danışmaq çeşitli formada ola bilər. Bir müsəlman namaza durduqdan sonra, namaza başladıqdan sonra, təkbir gətirdikdən sonra əgər o kiminsə dediyinə və yaxud da heç bir şey demədən birisinə reaksiya verərsə, bir kəlmə istifadə edərsə, namazdan, yəni qiraətdən başqa kəlmələr istifadə edərsə, bunlar namazı pozan hallardandır. Məsələn, asqırana elhamdülillah deyənə yelhamukallah demək, salam verənə və aleykum salam deyib ona qarşılıq vermək, sözlə, kəlməklə bunu ifadə etmək kimi hallar. Yaxud da eşitdiyi bir pis xəbərdən dolayı, məsələn, ölüm xəbərindən dolayı namazdayken elə innə lillahi və innə iləyhi raciun demək. Bu kimi hallar. Yaxud da eşitdiyi bir təəccüblü bir xəbərdən dolayı Subhanallah, Allahu Ekber ona reaksiya verərək bir kəlmə istifadə etmək, danışmaq, bunlar namazı pozan hallardandır. Yaxud belə bir misal verə bilərik. Bir kimsə namaz qılan bir müsəlmana məsələn qabağa irəli get, sağa get, sola get dedikdən sonra həmin namaz qılan şəxs də onun dediyini yerinə yetirərsə, bu da namazı pozan hallardandır. Çünki artıq namazdan kənar bir şey namaza daxil olmuş olur və namazı batil və fasid edir. Bu kimi hallarla namaz tamamilə pozulmuş olur və müsəlman namazını yenidən, təzədən başlamalıdır. İkinci namazı pozan hallardan ikincisi əməli kəsir. Bunu fiqh terminologiyasında buna əməli kəsir deyilir. Ərəbcə bir ifadədir. Yəni namazda çoxlu hərəkətlərdən istifadə etmək, çoxlu hərəkətlərə, namazdan olmayan təbii ki hərəkətlərə yol vermək, bu da namazı pozan hallardandır. Bunun təbii ki bunun bir tərifi var. İslam alimləri buna bir miqdar müəyyən etmişlər və müsəlmana namazı dəqiqliklə qılmağın vacibliyini belə deyək, vurğulamaq üçün burada bir məhdudiyyət gətirmişlər. Belə demişlər, ümumi olaraq kənardan baxan şəxs bir müsəlmanın namazda olub-olmadığını fərqləndirə bilmirsə, namazda olmadığını düşünürsə, yəni bu qədər çox hərəkətə yol verirsə, bunlar ümumi olaraq namazı pozan hallardandır. Miqdar olaraq da bir rükətdə bir müsəlman 3 hərəkətdən 3 və 3-dən daha çox hərəkətə yol verərsə, bunlar da deməli namazı pozan hallar olur. Yəni bir rükətdə məsələn bir müsəlman 3 dəfə bir yerinə toxunarsa, qaşıyarsa və yaxud da başqa bir hərəkət edərsə, 3 addım irəli geri gedərsə,
Bunlar əməli kəsir sayılır. Yəni namazda çoxlu hərəkətlər sayılır və bunlar da namazı pozan hallardan hesab olunur. Üçüncü namazı pozan hallardan üçüncüsü qiblədən çevrilmək. Deməli, bir müsəlman təbii ki, bu qibləyə tərəf durmaq, biz əvvəl də bunu qeyd etmişdik ki, namazın şərtlərindəndir. Yəni, istiqbəli qiblə deyirdik buna, qibləyə tərəf yönəlmə. Əgər bir müsəlman namaz qılarkən, deməli, sinəsini tamamilə qiblədən çevirərsə, sadəcə başını çevirərsə, bu vəziyyətdə başını çevirərsə, qaldırarsa, bunlar namazda məkruh hesab olunan, xoşa gəlməz davranışlardır. Ancaq tamamilə sinəsini qiblədən çevirərsə, qiblə istiqamətindən tamamilə fərqli istiqamətə sağa-sola çevrilmiş olarsa sinəsini, bu namazı pozan hal hesab olunur və namaza təzədən başlamalıdır. Ancaq bunu da qeyd edək ki, üzürlü səbəbdən dolayı təbii ki, bir müsəlman məcburiyyət qarşısında bir xəstəliyindən dolayı və yaxud da başqa bir üzürdən dolayı məcbur qalıb qibləyə yönələ bilmirsə, bunlar istisna olan hallardır. Dördüncü namazı pozan hallardan dördüncüsü yeyib içmək. Bunu da belə izah edək. Əgər bir müsəlman namaza başladıqdan sonra ağzına hər hansı çox kiçicik bir şey olsa belə ağzına aparıb onu udduqda artıq namazı pozulmuş olur. Burada şübhə yoxdur. Ancaq namazı başlamazdan öncə əgər ağzında, dişlərində bir şey qalıbsa, bunu kitablarımızda belə tərif edilir. Əgər noxud dənəsindən çoxdursa, onu udduqda o namazı pozmuş olur. Kiçikdirsə namaz pozulmaz. Ancaq namazdan öncə ağzına qoyduğu bir şeyi namaza başladıqdan sonra çeynəməyə başlarsa, onu bir konfeti yavaş-yavaş ağzında əriyərək, belə deyək, onu udarsa, bu artıq bu şəxsin yenə namazı pozulmuş olur. Çeynəmə nəticəsində, noxuddan balaca olsa belə, çeynəmə nəticəsində o onu ağzında, belə deyək, üyüdərsə, bu artıq namazı pozan hallardan hesab olunur. Namazı pozan hallardan beşincisi gülmək. Gülməklə bağlı biz əvvəlki dərslərimizdə də qısa məlumat vermişdik. Burada da xatırlatmaq istəyirəm sizə. Gülmək, deməli, üç növ gülməkdən biz bəhs etmişdik. Birincisi, insanın özünün eşidəcəyə qədər gülməsi, deməli, sadəcə namazını pozur. Başqasının eşidəyə qədər güldükdə isə həm namaz, həm də dəstəmaz pozulmuş olur və bu belə halda yenidən dəstəmazını alıb namazını qılmalıdır. Ancaq bir müsəlman deməli, namazda təbəssüm etdikdə isə burada namaz pozan hal deyil, məkruh olan, xoşa gəlməz hallardandır. Bundan da təbii ki, bacardığımız qədər çəkinməliyik. Tam biz əksini ağlamağı da demişdik ki, bir müsəlman namazdayken dünyəvi bir məsələdən ötürü, yadına düşən bir şeydən ötürü, bir aldığı bir ölüm xəbərindən ötürü əvvəldən namaz əsnasında fərqi yoxdur. Bərkdən ağladıqda bu da namazı pozan hallardandır. Ancaq xuşu içində namaz qılaraq, ayələri, Yüce Allahı düşünərək, ayələrin mənalarını dərk edərək, düşünərək ağladığı təqdirdə isə, istərsə bərkdən ağlasın, o namazı pozan hallardan deyil. Bir də ümumiyyətlə sadəcə gözündən yaş gəlirsə, səs çıxarmadan nə məqsədlə olursa olsun, hansı istər uxrəvi, istər dünya məsələlərdən dolayı olsun, səs çıxarmadan sadəcə gözlərindən yaş gələrək ağlarsa, namazı bu halda pozulmur. Deməli, növbəti namaz pozan hallardan ayıb yerinin açılması məsələsi var. Biz daha əvvəldə qeyd etmişdik ki, namazın deməli, fərzlərindəndir ki, bir müsəlman namaz qılarkən öz ayıb yerlərini örtsün. Bu kişilərdə göbəklə diz qapağı idi.
Deməli, qadınlarda isə üz, əllər və ayaq, topuqdan aşağı ayaqlar istisna olmaqla bütün vücud namaz qılarkən örtülməlidir. Namaz əsnasında bir müsəlmanın ayıb yerlərindən birisi açılar, dörddə bir hissəsi qədər, dörddə bir hissəsi və bundan daha çox miqdarı açılar və onu dərhal bağlayıb örtə bilməzsə, bu namazı pozan hallardandır. Bu miqdarda İslam alimləri, fəqihlər bu miqdarda belə izah edirlər ki, deməli, bir müsəlman dörddə bir hissəsi və ondan çoxu açıldığı təqdirdə bir rükünü yerinə yetirəcək qədər o miqdarda ki, bir vaxtda dərhal onu örtməzsə, namazı pozulmuş olur. Bu miqdarda Subhanallah deyəcək qədər bir miqdardır və yaxud da Allahümme salli ala Muhammed deyəcək qədər bir miqdardır. Yalnız dərhal örtdüyü təqdirdə isə namazına davam edir. Namazı pozan hallardan deməli yedincisi bir insanın, bir müsəlmanın əlində olmadan qeyri-ixtiyari olaraq baş verən hallardır. Buna da indi bir neçə misal verəcəyəm. Məsələn, bir müsəlman sübh namazını qılarkən biraz sübh namazını gecikdiribsə, o sübh namazını qılarkən günəş əgər çıxarsa, artıq sübh namazı pozulmuş olur və bu namazı yenidən qılmalıdır, yenidən qəzasını yerinə yetirməlidir. Sübh namazı və cümə namazı. Cümə namazı qılan zaman günorta namazının vaxtı çıxar, ilkin namazın vaxtı girərsə, belə olan halda cümə namazı deməli qılınmamış sayılır, pozulmuş olur və onun yerinə günorta namazı qəza edilməlidir. Ancaq müsəlman deyək ki, hüquqşünaslar, yəni fəqihlər burada digər namazlar bundan istisna tuturlar. Yəni bir müsəlman məsələn günorta namazını qılarkən ilkinci namazının vaxtı girsə, xüsusilə də namaza başladıqdan sonra rükunu da edibsə, artıq rükuya da gedibsə, artıq o namaza davam edir və namazını bitirir. Bu namazı vaxtında qılmış hesab olunur. Bunu da belə izah edirlər ki, sübh namazının vaxtı çıxmaqla başqa bir namazın vaxtı girmir və kərahət vaxtı artıq olmuş olur. Ona görə də burada sübh namazı pozulmuş olur və kərahət vaxtı çıxdıqdan sonra namazın qəzası qılınmalıdır. Digər namazlarda isə bir namazın vaxtı çıxmaqla, yəni günorta namazının vaxtı çıxmaqla ilkin namazın vaxtı girir, ilkin namazının vaxtı çıxmaqla axşam vaxtı girir, axşam çıxmaqla yatsı vaxtı girir. Məhz bu səbəbdən o namazlara başlandığı təqdirdə digər namazın vaxtı girsə belə namaza davam edilir və axıra qədər namaz yekunlaşdırılır, bitirir və namaz tam vaxtında qılmış hesab olunur. Burada başqa, yəni qeyri-ixtiyari olan hallara başqa misallar da, məsələn, təyəmmüm ilə məcbur qalıb təyəmmüm ilə namaz qılan bir şəxs namaz əsnasında əgər suyu görərsə, yaxud sudan istifadə edə bilmirdi, namaz əsnasında ondan istifadə etməyin mümkün olduğu bir hal yaranarsa, artıq onun təmimi pozulmuş olur və namazda etibarsız olur. O yenidən dəstəmazını alıb, deməli, namazını qılmalıdır. Yaxud da üzür sahibi olan bir müsəlman, əgər üzrü, belə deyək, namaz qılan zaman üzrünün qurtardığını görərsə, tamamilə o üzründən belə deyək sağalarsa, artıq o üzrün vaxtı bitmiş olar və yenidən dəstəmazını alıb namazını qılmalıdır. Bir başqa bir hal, bir müsəlman məsələn məs üzərinə məs edibsə, məs geyinibsə, məslin müddəti bildiyimiz kimi normal hallarda 24 saatdır. Ancaq səfəri olan hallarda isə
3 gün, yəni 72 saatdir 3 gün müddətində. Bu müddət ərzində bir müsəlmanın o müddəti səfərdirsə 3 günü, əgər müqimdirsə, səfəri deyilsə, 1 günü 24 saatı bitdikdə namaza durduğu halda, namaza durduqdan sonra o vaxt bitərsə, onun artıq məhsinin, yəni məhs üzərinə məhs etmə müddəti bitmiş, qurtarmış olduğu üçün o artıq təzədən dəstəmaz almalı və namazını yenidən qılmalıdır. Namazı pozan halların ən belə deyə, sonuncusu, biz təbii ki burada ümumi məlumatlar verdik, daha da bəlkə detallı məlumatlar vardır. Dəstəmazı pozan axırıncısı da ümumi olaraq belə deyə bilərik ki, dəstəmazı pozan bütün hallar namazı da pozur. Yəni, bir müsəlman namazdayken dəstəmazı pozan bir halla qarşılaşdığı təqdirdə onun təbii olaraq namazı da pozulmuş olur və yenidən dəstəmaz alıb namazını qılmaqla mükəlləfdir. Bugünkü mövzumuz namazı belə deyək, pozan hallarla bağlı sualın cavablandırılması idi. Beləliklə də mövzumuzu yekunlaşdırdıq. Gələn dərs inşallah suallara davam edəcək. Sağ olun, gələn dərslərdə görüşənə dək.